Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi, bu dəfə də Azərbaycanın gəzməli, görməli, qonaqpərvər yerlərindən birinə səfər etmişik. Bu dəfəki səfərimizi Samux rayonu Alışağı kəndinə etmişik. İnanıram ki, Alışağı kəndindən hazırladığımız bu piyada verilişi də hər birinizin ürəyiniz olacaq. Çünki Alışağı kənd sakinləri ekran alt tərəfində gördüyünüz elektron ünvanımıza çoxsaylı məktublarını yazıb göndərdilər. Yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl məkanda, Samux rayonu Alışağı kəndində həyata keçsin. Biz də istəkləri, təklifləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla məhz bu gözəl məkana səfər etmişik. Birazdan kənd sakinlərinə yaxınlaşıb maraqlı suallarımızla müraciət eləyəcəyik. Görək suallarımızı, 5 sualımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Yazın, göndərin ki, biz də gələk. İstədiyiniz gözəl məkanlarda piyadanın çəkilişlərini həyata keçirək. Bundan əlavə fikir təkliflərinizi və suallarınızı da yazıb göndərməyi unutmayın. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? Fikir təkliflərinizi isə ona görə yazın, göndərin ki, sizin fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. İndi isə gedək, Alışağı kənd sakinlərinə yaxınlaşaq. Görək başımıza nə gələcək. Bax, indi sən subaysan, heç özün özündə bənzədirsən ki, əşi, mən sultanam, Dinamo Kiyev baş ərif demək deyil axı. Yəni, Dinamo metr də, onu var ya. Yəni, himcim eləyirdisə, kənardan sənin əvəzinə artıq o 20 manatı nəyə xərcləyəcəyini təyin ediblər. Kənardan bir axsaqqal deyir ki, benzin alacaqsan, düz deyil. Hər halda siz də o ağaçların qulluğunda dayanırsınız. Dayananda dayanırıq. Dayananda dayanırsınız. Bə dayanmayan da eləyirsiniz. Dayanmayan da uşaqlar baxır. Düzünü deməsin də. Düzünü deməsə uduzacaq axı. Satqınlıq çıxır o. Variantlar var da. Səhv də olsa qonşumdur. Sonra haqq hesabımızı onunla aparacaq. Sənin cavabın doğru cavab olmadı ha. Mənə də buradan kömək elədilər. Hə, sənə də o birisi qonşu köməkliyi eləmiş də. Alışağı kəndində eşitdim ki, sən demə George Bush-un atası Ronald Reagan imiş. Hələ biz keçəndən sonra deyəcəklər o Zazaldandır. Alışağındandır. Bu verilişdə iştirak elədim. İndi müəyyən bildiyim bayanatlar oldu, cavablandırdım. Bilmədiyimi də öyrəndim. Gördüyünüz kimi artıq Samux rayon Alışağı kəndinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdimiz. Salam əleykə, özünüzü təqdim edin. Salam əleykə, İsrafil. Adın İsrafildir. İsrafil, Alışağı kənd sakinisən? Bəli, bəli. Əhval ruhiyyə necədir? Belə normal. Normal, tək yaxşı olsun. İsrafil, 5 sualla sənə müraciət edəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Bəli. Hələ sualları verməmişdən əvvəl İsrafildən soruşaq, piyada verilişinə baxıbsan mı? Baxmışam. Sir deyilsə necə verilir? Qəşək. Çox sağ ol, təşəkkür edirik. Gəlir ilk sualımız, görək doğru cavablandıra biləcəksən mi? El arasında subaylığı nəyə bənzədirlər? Sultanlıq. Sultanlığa. Özün subaysan, yoxsa evli? Bəli, subay. Subaysan. Və yəqin ki, sultansan. Bəli, demək olar. Demək olar. Nəyə görə? Bu subaylığı sultanlığa bənzədirlər sənin fikrincə? Nə bilim, köhnələrin, axsaqqallarımız belə. Bax, indi sən subaysan, heç özün özündə bənzədirsən ki, əşi, mən sultanam, Belə çox da demək olmaz, amma olur da, nə bilim. Hərdən olur. Və deyirsən ki, el arasında subaylığı nəyə bənzədirlər? Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ona görə yaxşı-yaxşı fikirləş. Bəli, sultanım. Sultanlıq son qərarın oldu və birinci suala doğru cavab verdin. Təbrik eləyirəm səni. Bəli, el arasında, el deyiminə görə subaylığı sultanlığa bənzədirlər. İsrafil adlı Alışağı kənd sakini də bu sualı doğru cavablandırdı və keçid aldı növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksən mi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, dən üyüdən müəssisəyə nə deyirlər? Dəyərman. Dəyərman. Bəlkə fikirləşəsən, bəlkə başqa bir adı var. Fikirləşəm. Mən nəzərinə çatdırım ki, oyun ərzində köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar var.
Yaman sıxılırsan, ey İsrafil, sıxılmaq lazım deyil. Nə qədər sərbəst olarsan, o qədər də ürəklə cavab verərsən. Dən üyüdən müəssisəyə nə deyirlər? Dən üyüdülən müəssisəyə nə deyirlər? Dəyərman. Dəyərman. Son qərarındır, yoxsa? Bəli. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən, artıq qaydaları da bilirsən. İsrafil, mən qeyd etdim ki, bəlkə başqa bir cavab ola. Sən isə heç bir cavabdan istifadə etmək istəmədin və dəyirman dedin. Və yenə səni alqışlaya bilərlər, çünki yenə doğru cavab söyləyibsən. Təbrik eləyirəm, bəli. Dən üyüdülən müəssisəyə məhz dəyirman deyirlər. Sən də doğru cavab verdin, dəni üyüdürlər, orada un halına gətirirlər. Doğru cavab verdin, keçid aldın növbəti üçüncü suala. Mən nəzərinə çatdırım ki, üçüncü sual şəkilli sualdır. Yəni, mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə bir iştirakçı olaraq sən söyləməlisən. İndi maraqlıdır, görək, şəkildəki şəxsin kimliyini təyin edə biləcəksənmi? Şəkildə gördüyün şəxs kimdir? Mən nəzərinə çatdırım ki, bu şəkildə gördüyün şəxs kosmosa göndərilən ilk qadın kosmonavtdır. Onun adı nə idi? Necə? Özünlə like adı it aparmışdır. Özünlə it aparmağına dəqiq əmin deyiləm. Ancaq axırı ki, kosmosa göndərilən ilk qadın kosmonavtdır. Şəkildə gördüyün şəxs kimdir? Variantlardan istifadə etmək istəyirsən. Ancaq digər köməklərin də var. Zəng etmək imkanım var. Və ya kənardan kimdən istəyirsən, soruşmaq imkanın da var. Şəkildə gördüyün şəxs kimdir? Sən də variantlar istəyirsən. Natasha Karalyova. Valentina Tereşkova. Almaz Ələsgərli. Yoxsa Alla Pugaçova. İkinci. Yəni Valentina Tereşkova. Bəlkə Almaz Ələsgərli. O ola bilməz. Elə düşünmürəm. Elə düşünmürsən. Və deyirsən ki, kimdir? İkinci var, Valentina. Valentina Tereşkova. Bəlkə Natasha Karalyova. Valentina. Valentina Tereşkova deyirsən. İsrafil, yaxşı-yaxşı fikirləş. Çünki mən bayaq da qeyd elədim. Əgər son qərarını söyləsən, qərarı dəyişə bilməyəcəksən. Zəng etmək imkanın da var və ya kənardan kimdən istəyirsən, soruşmaq imkanın da var. Valentina. Valentina Tereşkova. Əgər desəydin, Alla Pugaçova o doğru qərar olmazdı. Çünki Alla Pugaçova dünya şöhrətli müğənnilərdəndir. Hətta belə deyərdim, Rusiyanın primadonnasıdır. Əgər desəydin, Almaz Ələsgərli o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədin. Almaz Ələsgərli isə bizim sevilən müğənnilərimizdəndir. Və nəhayət, Natasha Karalyovan da demədin. Əslində isə doğru cavab. Valentina Tereşkova idi. Təbrik eləyirəm səni. Bəli, doğru cavabı seçdin, doğru cavab söylədin. Şəkildə gördüyün şəxs məhz Valentina Tereşkova idi. Sən də doğru cavab verdin. Cəmi 2 sual qalıb. 4-cü suala keçid aldın indi. Əgər bu 2 sualı da doğru cavablandırsan, onda həm bura toplaşan Alı Uşağı kənd sakinlərinin şahidliyi ilə, həmçinin bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsan. Hazırsan? Bəli. Hazırsansa gəlir 4-cü sual. Görək doğru cavablandıra biləcəksənmi? Əlifba sözü hansı əlifbanın 2 hərfindən ibarətdir? A. Yox, sualı yaxşı-yaxşı dinlə. A əlifbası yoxdur. Sualımız belədir ki, əlifba sözü hansı əlifbanın 2 hərfindən ibarətdir? Variantlarınız yoxdur. Variantlar var, istəsən variantlar deyək. Bəli. Bilmirəm, soyuqdandır, üşüyürsənmi belə sıxılırsan, yoxsa kameraların həyəcanından, yoxsa kəndin cəmaatını görüb həyəcanlanırsan? Variantlar deyək? Bəli. Əlifba sözü hansı əlifbanın 2 hərfindən ibarətdir? Kiril əlifbasının, Ərəb əlifbasının, Yunan əlifbasının, yoxsa Fars əlifbasının? Kiril. Kiril əlifbasının. Bəlkə fikirləşəsən, bəlkə Yunan əlifbasını.
Yox, Kiril, Kiril əlifbası. Kiril əlifbasının. Kiril əlifbasının iki hərfindən əlifba sözü düzəlir sənin fikrincə? Məncə. Düzəlir deyirsən. Kiril əlifbası görübsən heç? Kiril əlifbası bir zamanlar bizim yazdığımız, yəni uşaq vaxtı məktəbdə yazdığımız əlifba idi. Sonra latın qrafikalı Azərbaycan əlifbasına keçid oldu. İndi Azərbaycan əlifbası başqa bir əlifbadır. Əlifba sözü hansı əlifbanın iki hərfindən ibarətdir? Zəng eləmək olar. Zəng etmək imkanım var, bəli. Və ya kənardan kimdən istəyirsən, soruşmaq imkanım var. Kimə zəng etmək istəyirsən? Dost uşaq var onun. Dosta zəng edir, iştirakçımız görək, dostu ona doğru cavabı söyləyə biləcəkdir mi? Kiril əlifbası, ərəb əlifbası, Yunan əlifbası yoxsa fars əlifbası? Dörd variant demişəm, o dördündən biri doğru olan cavabdır. Sənin fikrindən Kiril əlifbası keçir. Başqa bir fikir keçmir, hə? Bəlkə ərəb əlifbası doğru cavabdır. Ərəb əlifbası? Bəs Kiril əlifbası deyirdi, nə oldu birdən-birə? Dən zəng eləyək də. Buyur, zəng et. Zəng et görək, dostun sənə doğru olan cavabı söyləyə biləcəkdir mi? Əlifba sözü hansı əlifbanın iki hərfindən ibarətdir? Necə? Kiril əlifbası. Kənardan da Kiril əlifbası deyirlər. Mən isə ərəb əlifbası deyirəm. İndi görək iştirakçımız nə deyəcək? Və ya iştirakçımıza dostu nə deyəcək? Dənət, sorusun, sual. Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. Bu dördüncü sualdır. Bundan sonra cəmi bir sual qalıb. Əgər bu suala doğru cavab versən. Əlifba sözü hansı əlifbanın iki hərfindən ibarətdir? İştirakçımız Kiril əlifbası deyib. Sağ ol. Şey deyə, mən bu çəkir işləyəm, mənə sual veriblər. Onu dedim, bəlkə sən cavablandırasam. Əlifba sözü hansı əlifbanın iki hərfindən ibarətdir? Hansı əlifbanın iki sözünün iki hərfindən ibarətdir? Ərəb yoxsa Kiril? Orada digər variantlar da var idi. Yunan yoxsa Fars? Dəyik. Oldu, sağ olun. Zəng edəcəm. Axırıncı sual, yox. Dördüncü sual. Dördüncü sualdır. Ərəb dedin də? Yaxşı, oldu, sağ olun. Bu da deyir, 100% ərəb. Dostun deyir, ərəb əlifbasıdır. Dostunun adı nədir, İsrafil? Qədir. Qədir. Qədir hansı peşənin sahibidir, nə işlə məşğul olur? Bakıda hərbidə işləyir, amma oxuyub universitetdə. Hər halda deyirsən ki, məlumatı var və dostun ərəb dili dedi, ərəb əlifbası dedi. Güvənirsən ona? Bəli, bəli. Bəs sən nə deyirsən? Məncə o məndən yaxşı bilən. Axırı ki, son qərarı sən söyləməlisin. Ərəb. Ərəb əlifbası son qərarın oldu. Əgər desəydin, fars əlifbası o doğru qərar olmazdı. Əgər desəydin, Yunan əlifbası o da doğru qərar olmazdı. Yaxşı ki, söyləmədin. Nəhayət Kiril əlifbası demişdin. Sonradan Qədir adlı dostunun zənginə inandın, onun cavabına güvəndin, ərəb əlifbası dedin. Əslində isə əlifba sözünün hansı əlifbanın iki hərfindən ibarətdir sualının cavabı ərəb əlifbasıdır. Bəli, təbrik eləyirəm səni. Doğru cavab verdin. Ərəb əlifbasının başlanğıc iki hərfi əlif və ba hərfindən düzəlib. Bu da ki, əlifba sözü deməkdir, ərəb əlifbasından götürülübdür. İlk iki hərfindən belə deyərdim. Sən də doğru cavab verib keçid aldın sonuncu, beşinci suala. Həyəcan var, yoxsa ləğv etdin həyəcanı? Yox, normal. Vəziyyət yaxşıdırsa onda, beşinci sualı da inanıram ki, doğru cavablandırıb qazanacaqsan. Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, mexaniki qüvvəni ölçən cihaz necə adlanır?
zəng edə bilməyəcəksən, çünki artıq zəng etmək imkanından istifadə edibsən. Mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Fizika ilə bağlı olan bir sualdır. Mexaniki, mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Variant istəyirsən? Aha. Variant istəyirsən, onda variantlar deyək. Ampermetr, voltmetr, dinamometr, yoxsa termometr? Metrləri yığdıq bir yerə. Mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Fizika ilə əlaqəli bağlı olan bir sualdır. İştirakçımız çox həyəcanlıdır. Baxmayaraq ki, vəziyyət normaldır deyir, ancaq çox həyəcanlıdır. Hətta belə deyərdim, əsir həyəcanından burada. Yox, soyuqdur. Bayaqdan boynun aldı, deyir ki, soyuqdur hava. Dinamometrdir, nəyir? Dinamometr deyirsiniz. Hətta kənardan Dinamo Kiyev deyənlər də oldu. Halbuki variantımızda yox idi Dinamo Kiyev. Siz haranı dediniz, nə dediniz? Dinamometr. Hə, dinamometr, onda mən Dinamo Kiyev eşitmişəm yəqin. Necə? Düz eşidibsiz dedim, baş hərfin dedim ki, başa düşsün. Dinamo Kiyev baş hərf demək deyil axı. Yəni, dinamometr də, onu var ya. Hə, yəni himcim eləyirdisə? Hə, də oldu. Bu himcim yaman gözəl şeymiş. İştirakçımız qaçdı axı. Əyo, buradasa. Hə, Israfil, mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Belə bir sual vermişik. Ampermetr, voltmetr, termometr yoxsa dinamometr? Dinamometr. Dinamometr deyirsən. Bəlkə voltmetr? Yox. Bəlkə bu dəfə də mən sənə köməkli eləmək istəyirəm, ona görə deyirəm voltmetrdir. Dinamometr. Son qərarındır, son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirlər. Yox, son qərar. Son qərarındır. Biz sənə 4 variant dedik, 4-dən dinamometr cavabını seçdim. Mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Belə bir sual verdik. Əgər desəydin termometr, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədim. Yox, əgər desəydin ampermetr, o da doğru qərar olmazdı. Nəhayət dinamometr dedin. Orada voltmetr cavabı var idi. Sən isə onu söyləmədin. Və əcəb elədin, söyləmədin. Təbrik eləyirəm səni. Bəli, bəli, mexaniki qüvvəni ölçən cihaz məhz dinamometr adlanır. Sən də doğru cavab verdin. İndi mən də söz verdiyim kimi oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyam. Buyur, bu sənin mükafatın. Açıb baxa bilərsən. £20. Gözləyirdin İsrafil belə bir şey? Xeyr. Gözləmirdin. İndi sir deyilsə, o 20 manatı nəyə xərcləyəcəksin? Kənardan sənin əvəzinə artıq o 20 manatı nəyə xərcləyəcəyini təyin ediblər. Kənardan bir axsaqqal deyir ki, benzin alacaqsan. Düz deyil. Benzin də tükərib, oturub dostlarımla çaytan. Çox gözəl. Onda işin avanda olsun. Təşəkkür eləyirik. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi qonaqpərvər Samıq elinin qonaqpərvər Aluşağı kəndinin mərkəzindəyik. Növbəti Aluşağı kənd sakininə maraqlı suallarımızla müraciət eləyək. Görək, doğru cavablandırıb qazana biləcəkdim. Salam aleyk, özünüzü təqdim eləyək. Feruz Məmmədov. Feruz Məmmədov. Feruz bəy, az öncə iştirakçımıza köməklik göstərirdiniz. İndi özünüz iştirakçısınız. 5 sualdan sizə müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Hələ sualları verməmişdən əvvəl sizdən soruşum. Özünüz Alışağı kənd sakinisiniz? Paşdı. Necə yəni paşdı? Qonşu kənddə anadan olmuşam, burada yaşayıram. Hə, bu kənddə yaşayırsınız. Deməli, bu kəndin sakinisiniz də burada yaşayırsınızsə. Dokumentalını opsi kənddir, yaşayışım buradır. Hə, yox, sənət sübutu ortaya çıxarmayaq. Çünki sonra gəlib sizi o biri kəndə götürərlər ki, sən burada qeydiyyatda deyilsin. Burada qeydiyyatda deyiləm, aşağı kətdə qeydiyyatda, burada yaşayıram.
Oranı bəyənmədiniz deyə bura gəldiniz, yoxsa? Yox, işlə əlaqədar. Hə, işlə əlaqədar gəldiniz. Bu kənd də necə? Əhval ruhiyyə necədir və o kənd də necədir? O kənddən 13 yaşında çıxmışam. Bəs bu kənddə? Bu kənddə hal-hazırda yaşayıram. Yaxşıdır mı əhval ruhiyyə? Normalıdır. Normal, tək yaxşı olsun. Adınız nə oldu dedi? Firuz oldu, Firuz. Firuz. Firuz bəy, gəlir ilk sualımız. Görək, doğru cavablandıra biləcəksinizmi? İnanca görə, payızda yarpaqların tez tökülməsi nəyin əlamətidir? Nəyin əlamətidir? Bəli, inanca görə, payızda yarpaqların tez tökülməsi nəyin əlamətidir? Oyun ərzində köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz və bəzi suallara variantlar verilir. Variant verin də, variant. Variantlar istəyirsiniz, biz də variantı deyək. Əgər son qərarı da söyləsəz, qərarı dəyişə bilməzsiniz. Ona görə son qərarı deməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. İnanca görə payızda yarpaqların tez tökülməsi nəyin əlamətidir? Qışın sərt keçməyinin, aclığın, gülərüzlülüyün, yoxsa qışın yumşaq keçməyinin? Ümumiyyətlə, kənddə heç fikir verməyibsiniz ki, payız aylarında yarpaqlar tez töküləndə nəyə doğru gedir? Qışın tez gəlməyinə. Variantlarımızda qışın tez gəlməyə yox idi. Qışın sərt keçməsi, aclığın olması, gülər üzlülüyün olması, yoxsa qışın yumşaq keçməsi? Yox, sərt keçməsindən əlaqədardır. Qışın sərt keçməsi. Hər halda kənddə yaşayırsınızsa, həyətiniz var və həyətdə də ağaclar var. Var. Varam da kənd həyatına. Mən də xoşlayıram ki, sevirəm ki, həyətin olsun, həyətdə yaxşı meyvə ağacların olsun və sən də onlara qulluq eləyəsən. Hər halda siz də o ağacların qulluğunda dayanırsınız. Dayananda dayanırıq. Dayananda dayanırsınız. Və dayanmayan da nə edirsiniz? Dayanmayan da uşaqlar baxır. Hə, övladlarınız baxır. Maraqlıdır. Son qədarınız nə olacaq? Mən sizə 4 variant demişəm. Payızda yarpaqların tez tökülməsi nəyin əlamətidir? Qışın soyuq keçəcəyindən sərt gəlməsindən də belə. Qışın sərt keçməsinin əlamətidir deyirsiniz. Bu son qərarınız oldu, yoxsa? Bəli. Son qərarı da söylədisə, qərarı dəyişə bilməzsiniz. Əgər desəydiniz, aclığın əlamətidir, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədiniz. Əgər desəydiniz, gülər üzlülüyün əlamətidir, o da doğru qərar olmazdı. Nəhayət, qışın yumşaq keçəcəyinin əlaməti deyə bilərdiniz, onu isə demədiniz və əcəb elədiniz, demədiniz. Çünki payızda inanca görə yarpaqların tez tökülməsi məhz qışın sərt keçəcəyinin əlamətidir. Siz də doğru cavab verdiniz, ancaq sizi alqışlayan yoxdur, nədənsə. Alqışlamaq lazımdır ki, iştirakçımız daha da ürəklənsin və növbəti sualları daha da ürəklə cavablandırsın. Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, Sen Bernard it cinsidir, yoxsa at cinsi? Kənddə yaşayanlar daha yaxşı bilir ki, kənddə it də olar, at da olar. İndi maraqlıdır ki, Sen Bernard cinsi it cinsidir, yoxsa at cinsi? Həyətinizdə it və ya at varmı? İt hər yerdə var, at yoxdur. İtiniz var, atınız yoxdur. İtinizin cinsi nədir, bilirsiniz? Çoban itidir. Çoban iti. Yəni, Qafqaz cinsi. Çoban iti elə bir növ yoxdur. Düz deyil arasında elə deyirlər, ancaq Qafqaz cinsi hesab edilir. Sualımız isə belədir ki, Sen Bernard it cinsidir, yoxsa at cinsi? Heç. Bu boyda kitabı oxumuşam, elə şeylə rast gəlməmişəm. Görünür, yaxşı oxumayıbsınız kitabları, çünki var, elə biz də kitabdan götürərək bu sualı hazırlamışıq, tərtib etmişik ki, sizin kimi maraqlı iştirakçılara təqdim edək. Sen Bernard it cinsidir, yoxsa at cinsi? Bəli, heç bu suala variant deməyə də ehtiyac yoxdur. Ya it cinsidir, ya da ki, at cinsi. Ancaq köməkləriniz var digər, zəng etmək və ya kənardan kimdən istəyirsiniz, soruşmaq imkanı. Baxsan, olsun at da, qonşumdur, deyir. Siz nə deyirsiniz? At cinsi. At cinsi, qonşusuz. Bəli.
İstəyirsən qonşun qazansın, yoxsa qazanmasın? Qazanmağını istəyərdim. Qazanmağını istəyərdim. Onda yaxşı-yaxşı fikirləş. Səncə qazanacaq o cavabı desən? Düşünürəm ki, hə. Maraqlıdır. Mən isə iç cinsi deyərək köməklik göstərmək istəyirəm. Yox, qonşu yox, nətər, onun sözünü görə salanmaram axı. Bəs udussaz qonşu sizə 20 manat verəcəkdirmi? Canı sağ olsun. Fikirləşin, bax, hər saat belə şans ələ düşmür. Mən iç cinsi deyərək köməklik eləyirəm. Sen Bernard, iç cinsidir yoxsa at cinsi? Mən it deyərək köməklik eləyirəm. Necə, necə? Kişinin sözü bir olar, nə deyib onun sözü dursun? Başa düşürəm, belə bir deyim var ki, kişinin sözü bir olar. Ancaq... Hələ ki, öz sözünü deməyib, kənardan deyilən fikirlə razılaşıb. Dedim, dedim, at cinsidir, səhv də olsa qonşumdur, sonra haqq hesabımızı onunla aparacaq. Maraqlıdır ki, nə haqq hesab aparacaqsın səhv olsa? Səhv olsa, tamatadır, toyda pulsuz bir dənə mahnı salacaq, raşot olacaq. Siz deməli, məclis aparcısınız. Bəli, bəli. Hələ ki, cavabı deməmişdən əvvəl sizdən bir şeir eşidək, bəlkə... Sonra, qalsın soruya, cavablandırsın soruya. Ola bilər cavab, yaxşı cavab olmaq. Olar, olar inşallah, olar, cavablandırsın. Sen Bernard, iç cinsidir yoxsa at cinsi? Belə bir sual verdim. Firuz adlı Alışağı kənd sakininə. Siz isə son qərar olaraq at cinsi dediniz, qonşunuzun fikri ilə razılaşdınız. Əslində, Sen Bernard, at cinsi yoxdur. İt cinsi var, iç cinsi var və mən sizə köməklik elədim, ancaq siz məni eşitmədiniz, qonşunuzu eşitdiniz. İndi haqq hesab etməyin məqamı gəlib çatır. Evi yoxdur, evi yoxdur. Qonşunuz yoxa çıxdı ancaq, qonşunuz yoxa çıxdı. Hətta demişdi, şeir danışacam cavabı bildikdən sonra, ancaq danışmaq istəmədi. Qonşu, yaxın gəl, qonşu, yaxın gəl. Sənin cavabın doğru cavab olmadı, ha? Mənə də burdan kömək elədilər. Hə, sənə də o birisi qonşu köməkliyə eləmiş də. Sen Bernard iç cinsidir, at cinsi deyil. Kitabdan da maraqlansaz bunu görərsiniz və ya internet vasitəsilə maraqlansaz görərsiniz. Maraqlı iştirakçı oldunuz Firuz bəy, ancaq təəssüf ki, qazana bilmək. Ebi yoxdur, ebi yoxdur. Çox sağ olun, təşəkkür edirik. Piyada verilişi davam edir və gördüyünüz kimi qonaqpərvər Samıq elinin qonaqpərvər Alışağı kəndindəyik. Baxmayaraq ki, hava soyuqdur, bu kəndin qonaqpərvər insanları piyada verilişinin çəkilişinin adını eşidən kimi toplaşıblar. Mən buna görə təşəkkür edirəm və görə indi növbəti iştirakçımız, növbəti Alışağı kənd sakini suallarımızı doğru cavablandıra biləcəkdim. Salam ələk, özünüzü təqdim edirəm. Xəlilov Surxay. Xəlilov Surxay. Surxay müəllim. Özünüz Alışağı kənd sakinisi? Sovetliyimiz bir olub, aşağı kənddənəm, biraz aldanəm mən. Qonşu kənddənsiz. Ancaq bu kənddən yəqin ki, gediş-gəliş çox... Biz ələqələrimiz, xeyrimiz, şərimiz hamısı eynidir. Burada sahib seçilmək yoxdur. Lap yaxşı. Onda orada vəziyyət əhval-ruhiyyə necədir, burada əhval-ruhiyyə? Allah ki, hamısında yaxşıdır. Hamısında yaxşıdır. Tək ki, yaxşı olsun. Surxay müəllim, 5 sualdan sizə müraciət edəcək. 5 sual olur oyunumuzun qaydalarına uyğun olaraq. Əgər 5 sualı doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Buyurun. Gəlir ilk sualımız Surxay adlı iştirakçımıza görək doğru cavablandıra biləcəkdirmi? Atalar sözünə görə gəlinə eşitdirmək üçün sözü kimə deyirlər? Qızına. Qıza deyirlər. Heç siz nə vaxtsa o misalı çəkibsiz? Bəli, olub, çox olub. Nəyə görə deyib siz o misalı? Yəni, gəlinim eşitsin, evin qayda qanunlarına rəayət eləsin, yəni bilsin ki, hərə öz yerini gəlinin işləridir bu işlər. A, qızım, sənə deyirəm, el məsəli var, gəlinim, sən eşit. Eşidiblər mi heç olmaq? Bəli, bəli, bəli. Eşidiblər. Onda bu el deyimini deməyə dəyər də. Dəyərdir, bəli. Dəyər. Ata-babalarımız da elə-belə söz deməzdilər. Və o sözdə bu gündə dəyərini saxlayır. Seçilib süzgəsdən keçmiş sözlərdir. O da büyünkü gündə elə, nəinki büyünkü gündə, həmişə o atalar sözü yerində çəkilərsə də gözəldir. Salim seçilmiş süzgəsdən keçmiş sözlərdir. Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Sizin son qərarınız. Qardaş. Son qərarı da söylədirsə, qərarı dəyişə bilməzsiniz və siz alqışlaya bilərlər, birinci sualı doğru cavablandırdınız. Təbrik edirəm. Bəli.
Atalar sözünə görə gəlinə eşitdirmək üçün sözü məhz qıza deyirlər. Qızım sənə deyirəm, gəlinim sən eşit. Siz də doğru cavablandırdınız və keçid aldınız növbəti ikinci suala görə. İkinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, lokomotiv nəyin üzərində hərəkət edir? Dəmir yolunun. Dəmir yolunun. Yəni, relsləri. Relslərin üzərində hərəkət edir, lokomotiv. Bəlkə fikirləşəsiniz, bəlkə... Elə odur. Elə odur, qardaş. Elə odur. Görünür, dəmir yolçuluqla maraqlanırsın. Yox, bilə-bilə biləm də, da bu yaşımızda da bilmək onu da nə olur. Dəmir yolu tərəf böyümüzə stansımız var. Dəmir yolu. Dəmir yolu üzərində, yəni reislərin üzərində hərəkət edir deyirsiniz. Elə sualımız da belə idi ki, lokomotiv nəyin üzərində hərəkət edir? Siz də birbaşa, variantsız, köməksiz dəmir yolunun, reislərin üzərində dediniz, hərəkət edir. Və yenə alqışlaya bilərlər sizi, çünki yenə doğru cavab verdiniz. Bəli, lokomotiv məhz reislərin, dəmir reislərin üzərində hərəkət edir. Doğru cavab verib keçid aldınız üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə siz söyləyəcəksiniz. Şəkildə gördüyünüz şəxs kimdir? Reyqan. Amerikanın vətəndaşıdır. Amerikanın prezidenti. Kim? Keçmiş prezidenti. Adı nədir? Reyqan. Reyqan. Bəlkə fikirləşəsiniz, bəlkə Bush. Variantlar deyin. Yox, Bush deyil. Şəkildə gördüyünüz şəxs kimdir? Variantlar istəyirsiniz. Reyqan dediniz. Birinci variantımız elə Ronald Reyqan. Bəli. George Bush. Yox. Bill Clinton. Yox. Yoxsa Abraham Lincoln. Yox, elə mən dediyim birinci variant. Yəni, Ronald Reyqan. Bəli, Ronald Reyqan. Reyqan. Özünüz o dövrü yəqin ki, yaşayıbsınız. Bu şəxs prezident olduğudur. Bəli, yaşamışam o dövrü. Yaşayıbsınız. Və şəkildə də görən kimi deyirsiniz ki, Ronald Reyqan. Bəli, elə birinci, o Amerikanın prezidentidir. Bilməm, neçənci prezidentin onu deyə bilmərəm, amma Ronald Reyqandır. Bəlkə mən sizə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm Abraham Lincoln. Çətinə düşəndə köməkliyə eləyərsiniz, bu hasad sualdır. Bu hasad sualdır, eləmi? George Bush'un atası Reyqan. Necə? George Bush'un atası Reyqan. Birinci dəfə burada Aluşağı kəndində eşitdim ki, sən demə George Bush'un atası Ronald Reyqan imiş. Mənə biraz keçəndən sonra deyəcəklər o Zazaldandır, Aluşağından. Hətta ola bilər, şübhələr var ki, bəlkə də Ronald Reyqan Zazalıdardır. Yəni, belə bir söz də eşitdik burada. Amerikanın 40-cı prezidenti Ronald Reyqanın şəkili idi. Yenə siz alqışlaya bilərlər. Doğru cavab verdiniz. Bəli, təbrik eləyirəm. Doğru cavab verdiniz, keçid aldınız 4-cü suala. Görək, 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Libertadores kuboku hansı idman növü üzrə keçirilir? Libertadores, futbol üzrə. Libertadores. Bəli. Kuboku hansı idman növü üzrə keçirilir? Futbol üzrə. Futbol üzrə. Bəlkə tenis üzrə? Yox. Yox. Yəni, istəsəz variantlarınız da var. Və ya kənardan kimdən istəyirsiniz kömək almaq və ya zəng etməyim. Tenis. Variantlar istəyirsiniz. Libertadores kuboku hansı idman növü üzrə keçirilir? Futbol dediniz. Birinci variantımız futbol. Tenis. Beysbol, yoxsa həndbol? Yox, elə futbol. Futbol üzrə deyirsin. Bu şot, kafsiyyət qoyurlar. Yəni, orada bir də kağızlarda görürəm ki, Libertadores kuboku keçirilir, filan komandaları oynayır. Yəni, futboldur. Deyirsiniz, futboldur. Son qərarınız oldu? Bəli, son qərarım. Son qərarınız oldu. Avropa Ligasında, Avroligada Avropanın seçilmiş komandaları oynayır. Libertadores kubokunda isə Amerikanın seçilmiş komandaları oynayır. Doğru cavab verdiniz. Bəli, futbol üzrə keçirilir Libertadores kuboku. Siz də doğru cavab verdiniz və keçid aldınız sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsaz, onda həm bura toplaşan Aluşağı kənd sakinlərinin şahidliyi ilə, həmsinin bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanmaq imkanınız var. Hər halda hazırsınız sonuncu suala.
Buyurun da. Oyunun qaydalarına uyğun olaraq sonuncu sualımız biraz çətin sual olur. İndi görək bəxtinizə düşən sual hansı olacaqdır? Necə? Bu yaşda yəni belə çətinlik görmüyüm də. Bura kimi gəlmişəm. Buradan belə bir bura kimi çətin gəlməyibsiz. Yox, şükür Allah hamısını bildiyim suallar idi. İndi maraqlıdır. Görək sonuncu sualı da doğru cavablandıra biləcəksizmi? Beynəlxalq Muzeylər Günü nə vaxt qeyd edilir? Bax, onu deyəməyəcəm. Onu deyə bilməyəcəksiniz, ancaq köməkləriniz var. Hələ ki, heç kəsə zəng etməyibsiniz və ya kənardan kimdən istəyirsiniz, soruşmayıbsınız. Yox, variantlar deyin, bəlkə təsadüfən. Variantlar istəyirsiniz. Beynəlxalq Muzeylər Günü nə vaxt qeyd olunur? Belə bir sual verdik. 1 yanvar, 18 may, 1 sentyabr, yoxsa 6 dekabr? 1 dəqiqə, qaqa. Mən 6 dekabr desəm nətər olar? Hələ ki, son qərar sizdən soruşmamışıq. 1 yanvar, 18 may, 1 sentyabr, yoxsa 6 dekabr? Yəni, bu 4 variantdan biri doğru olan cavabdır. Fikirləşin, vaxtımız var. 1 yanvar, 18 may, 1 sentyabr, yoxsa 6 dekabr. Muzeylər günü, Beynəlxalq Muzeylər günü məhz bu dediyim 4 gündən birində keçirilir. 6 dekabr. 6 dekabr deyirsiniz. Bəlkə 1 sentyabr. Sən nəfər deyirsən ilə? Yox, ola bilər, mənə aldadaram da. Doğru bilmirəm, dəqiq bilmirəm. Dəqiq bilmirsiniz. Kənardan müxtəlif variantlar deyirlər, fikirlər deyirlər. İkisini çıxardın, ikisindən birini tapın. İş orasıdır ki, oyunun qaydalarına uyğun olaraq mən 4 variant deyirəm. Yəni, rəsimlə mənim elə bir əlaqəm olmuyor, ona görə də... Muzeydə tək rəsim işləri nümayiş olunmur ki, rəsim işləri qalereyalarda nümayiş olunmur. Demək bildim, intihası 6 dekabr deyim. 6 dekabr deyirsiniz. Hansı variantlar arasında qalıbsınız bəs? Deyirsiniz, 2 variant arasında qalmışam. Elə biri 6 dekabr. Bəs digəri? Sentyabrın biri dök. Bu nağdır. Hə, o bilik gündə, o heç. Sonra 28-ci may dediniz elə? 18-ci may. Hə, 28-ci deyəcəkdim, yəni bu da müstəqillik gündə biraz yaxında keçmiş o 20. Beynəlxalq Muzeylər Günü nə vaxt qeyd olunur? 1 yanvar, 18 may, 1 sentyabr, yoxsa 6 dekabr? 6 dekabrın arasında qalmışam. 18 mayla 6 dekabrın arasında qalıbsınız. Mən nəzərinizə çatdırım. Az öncə köməkliyə istədiniz. Bu iki variantdan, seçdiyiniz iki variantdan biri doğru olan cavab. Altı dekabr deyibsiz, ola bilər. May ay bayramı, 9-cu may bayramı, 28-ci mayda qabaqdan. Bu beynəlxalq söhbətdir. Beynəlxalq Muzeylər Günündən gedir söhbət. 6 dekabrda qalaq. Son qərarınız? 6 dekabr. 6 dekabr son qərarınız oldu. Əgər desəydiniz, 1 yanvar və ya 1 sentyabr... O, doğru qərar olmazdı. Hətta mən də qeyd elədim ki, seçdiyiniz iki variantdan biri doğru olan cavabdır. Sizsə 6 dekabr dediniz. 6 dekabr dediniz və son qərar olaraq 6 dekabr söylədiniz. Beynəlxalq Muzeylər Günü 18 may tarixində həyata keçir. Maraqlı iştirakçı oldunuz. Biz sizə hətta köməklik də göstərmək istədik. Bilmədim onu. Yəni... Ola bilər, bilməmək ayıplıq deyil. Əsas o da öyrəndiniz. Bilmək lazım, bəli. 18-i... 18 may, bəli, dünyada Beynəlxalq Muzeylər Günü kimi qeyd olunur. Sizsə 6 dekabr dediniz, qazana bilmədiniz. Canın sağ olsun. Yaxşı oldu ki, məsələ sizin bu verilişdə iştirak elədim. Müəyyən bildiyim variantlar oldu, cavablandırdım. Bilmədiyimi də öyrəndim. Ancaq maraqlı iştirakçı oldunuz. Biz də istəyərdik ki, biləsiniz qazanasınız. Mən nə bilim, bilə bilmədim də qardaş, indi belə alındı. Çox sağ olun, təşəkkür edirik. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək.
Piyada verilişinə baxırsınız və gördüyünüz kimi qonaqpərvər Samuq elinin qonaqpərvər Alışağı kəndinin mərkəzindəyik. Növbəti Alışağı kənd sakininə maraqlı suallarımızla müraciət edək, görək doğru cavablandırıb qazana biləcəkdiniz. Salam Əleyküm, özünü təqdim edək. Salam Əleyküm, Məmmədov Qardaşxan. Məmmədov Qardaşxan. Qardaşxan, nə maraqlı adın var? Nə biləm. Qardaş, sənə kim qoyub bu adı? Atan. Atan qoyub. Və Qardaşxan. Piyada verilişindən gəlmişik, 5 sualına müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sual. Buyurun. Özün Alışağı kənd sakinisən? Bəli. Əhval-ruhiyyə necədir? Şükür, normal. Normal. Tək yaxşı olsun. Qardaşxan adlı iştirakçımıza ilk sualımızı verək, görək doğru cavablandıra biləcəkdimi. Xiyarın tərkibində su çoxdur, yoxsa şəkər? Suludur, su. Su çoxdur. Bəlkə şəkər? Yox, xeyr, çünki xiyar... Tərkibindən gedir, ha, söhbət? Yox, sudur, su. Su cavabı deyirsən ki, doğru cavabdır. Oyun ərzində köməklərin də var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ola bilərsən, bir suala isə kənardan kimlə istəyirsən kömək ola bilərsən. Əgər son qərarı da söyləsən, qərarı dəyişə bilməyəcəksən, ha? Son qərarım sudur. Son qərarın sudur. Xiyarın tərkibində su çoxdur, yoxsa şəkər? Belə bir sual verdi, iştirakçımız isə su cavabını söylədi və sənə alqışlaya bilərlər birinci suala doğru cavab verdin. Təbrik eləyirəm. Bəli, xiyarın tərkibində su şəkərdən daha çoxdur. Sən də doğru cavab verib keçid aldın ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksən mi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, el arasında toyuq damına nə deyirlər? Hin. Hin. Özünüzün həyətinizdə toyuq damı varmı? Var, var, bəli. Nə deyirsən? Hin deyirəm də. Hin deyirsən. Heç toyuq damı deyən görmüşdün? Görmüşəm. Görübsən. Bəs sən nə əcəb hin deyirsən? Çünki hamı elə çox hin deyir də. Yəni el arasında deyirsən ki, hin deyir. Hin. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ha, son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirlər. Hindi, son qərarın. Son qərarın hindi. Və ikinci suala da doğru cavab verdin. Bəli, el arasında toyuq damına məhz hindi deyirlər. Sən də doğru cavab verdin, keçid aldın üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən bir iştirakçı olaraq. Maraqlıdır indi görək, doğru cavabı söyləyə biləcəksən mi? Şəkildə gördüyün şəxs kimdir? Mr. Bean. Mr. Bean. Mr. Bean bu şəxsin obraz adıdır. Bizə isə bunun əsl adı lazım. Əsl adı. Variantlar. Şəkildə gördüyün şəxs kimdir? Variantları. Mr. Bean obrazı ilə dünyada tanınan bir aktyordur. Şəkildə gördüyün şəxs kimdir? Variantları. Variantlar istəyirsən. Biz də variantlar deyək. Hal-hazırda ekranın alt tərəfində bu şəxsin şəkilini tamaşaçılar görürlər. Və hər kəs də inanıram ki, Mr. Bean deyir. Ancaq bu şəxsin özünün adı var axı. İndi biləcəksiniz ki, bunun bu aktyorun özünün adı nədir? Jean Reno, Jacques Chirac, Antonio Banderas, yoxsa Rowan Atkinson? Rowan Atkinson deyirsən. Atkinson. Bəlkə Jacques Chirac? Yox, xeyr, xeyr. Rowan Atkinson. Rowan Atkinson deyirsən. İngilis kino aktyorudur, həm prodüserdir, həm rejissordur bu şəxs. Ancaq Mr. Bean obrazı ilə dünyada ad çıxarıb. Və hər kəs də Mr. Bean deyərək tanıyır. Əslində isə bu şəxsin özünün adı var. Bu da dünyaya gələndə necə ki, sənin atan sənin adını Qardaşxan qoyub. Bu şəxsin də yəqin ki, atası mı və ya anası mı buna ad qoyublar. Adı isə Mr. Bean deyil. Jean Reno, Jacques Chirac, Antonio Banderas, yoxsa Rowan Atkinson? Rowan Atkinson. Rowan Atkinson. Rowan Atkinson. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Bəlkə Jean Reno. Jean Reno Fransa. Xeyr. Son qərarındır. Axırıncı variant. Rowan Atkinson son qərarın oldu. Əgər desəydin Jacques Chirac, o doğru qərar olmazdı. Əgər desəydin Jean Reno, o da doğru qərar olmazdı. Orada Antonio Banderas cavabı var idi. Sən isə ona yaxın gəlmədin heç. Yaxın gəlmədin və oyunun bu yerində, Qardaşxan,
dördüncü suala keçid aldın. Təbrik eləyirəm səni. Bəli, şəkildə gördüyün şəxs məhz Rowan Atkinson idi. Mr. Bean obraz adı ilə tanınan Rowan Atkinson idi. Doğru cavab verdin, keçid aldın dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksənmi? Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. İndi görək, sənin bəxtinə düşən sual hansı sual olacaqdır? Arxaya gedə bilməyən yeganə heyvan hansıdır? Arxaya gedə bilməyən yeganə heyvan hansıdır? Variantlar olar. Variantlar istəyirsən. Kənardan hər kəs kenguru dedi. Birinci variantımız kenguru, fil, dəvə, yoxsa qarışqa yiyən. Ya, kenguru qavağı oplanır, dala gedən də kenguru. Kenguru. Bəs fil də deyirlər kənardan. Ona görə fikirlər. Xeyr, fil gedir. Kenguru. Kenguru birinci. Fil deyirsən. Bəlkə qarışqa yiyən? Yox, xeyr. Son qərarım kenguru. Qarışqa yiyən deyirsən, ola bilməz. Nəhayət son qərarı söyləmək vaxtı məqamı gəlib çatıb, qardaşqan. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. Arxaya gedə bilməyən yeganə heyvan hansıdır? Nə olar, kenguru. Kenguru deyirsən. Əgər desəydin, dəvə, o doğru qərar olmazdı. Dəvə qabağa da gedir, arxaya da gedir. Əgər desəydin, qarışqa yiyən, o da doğru qərar olmazdı. Sənə fil deyərək köməkliyə elədilər. Sən isə onu söyləmədin. Fil tullana bilməyən yeganə məməlidir, yeganə heyvandır. Kenguru isə arxaya gedə bilməyən yeganə heyvandır. Səni yenə alqışlaya bilərlər. Doğru cavab verdin. Doğru cavab verdin və keçid aldın sonuncu, beşinci suala. Əgər bu sualı da doğru cavablandırsan, onda həm bura toplaşan Alışağı kənd sakinlərinin şahidliyi ilə, həmçinin ekran qarşısında bizi əyləşib izləyən tamaşaçıların şahidliyi ilə 20 manat qazanmaq imkanım var. Maraqlıdır, görək, bəxtinə düşən sual hansı sual olacaqdır. Növbəti sualımız belədir ki, 1827-ci ildə baş vermiş Navarin dəniz döyüşündə hansı dövlət məğlub oldu? Necə, necə? Düzünü deməsin də. Düzünü deməsə, uduzacaq axı. Satqınlıq çıxır o. Döyüş olub 1827-ci ildə. Navarin döyüşü, Navarin dəniz döyüşü. Hansı dövlət məğlub olub həmin döyüşdə? Variant var. Variantlar var, bəli. Digər köməklərin də var. Zəng etmək imkanım və ya kənardan kimdən istəyirsən soruşmaq imkanım. İtaliya, Osmanlı, Kipir, yoxsa İran? Navarin, Navarin dəniz döyüşünün döyüşündə hansı dövlət məğlub olub? 1827-ci ildə. İkinci variant nə idi? İtaliya, Osmanlı, Kipir, yoxsa İran? İtaliya. Navarin dəniz döyüşündə hansı ölkə, hansı dövlət məğlub olmuşdu? Kipir deyək də. Kipir deyirsən. Bəlkə Osmanlı? Yox, xeyr, Osmanlı olmaz. Məğlub olan dövlətdən gedir, az söhbət. 1827-ci ildə Navarin döyüşündə hansı dövlət məğlub olub? Navarin dəniz döyüşündə. Kipir. Kipir deyirsən. Bəlkə Osmanlı, belə şans hər saat ələ düşmür. Kipir ola. Qardaşqan, əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Mən sənə 4 variant demişəm, 4-dən biri doğru olan cavabdır. Kipir, nə olar, olar. Kipir son qərarın oldu. Siz hansını deyirdi? Osmanlı. Kənardan Osmanlı deyirdi bizim bir şəxs, az öncə iştirakçını uduzduran şəxs. Və artıq sən son qərarını söyləyibsən, qardaşqan, Kipir deyibsən.
Navarin dəniz döyüşü 1827-ci ildə baş verib və bu döyüşdə hansı ölkə məğlub olub? Əgər desəydin İtaliya, o doğru qərar olmazdı. Yaxşı ki, söyləmədin. Əgər desəydin İran, o da doğru qərar olmazdı. Nəhayət, Kipr dedin. Əslində isə doğru cavab Osmanlı idi. Osmanlı idi. Osmanlı dövlətinin su döyüşünə hazırlığı, dəniz döyüşünə hazırlığı bir o qədər də yox idi deyə o dövrdə məhz Osmanlı dövləti məğlub edilmişdi. Maraqlı iştirakçı oldun, ancaq sonuncu sualda oyunu tərk elədin, Əli Boş. Çox sağ ol, qardaşıqan, təşəkkür edirik. Hörmətli tamaşaçılar, beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Əlbəttə, hər həftənin bu vaxtı olduğu kimi bu dəfə də Azərbaycanın qonaqpərvər yerlərindən, gözəl yerlərindən birinə səfər etdik. Bu dəfəki səfərimizi Samux rayonu Aluşağı kəndinə etdik. Bu dəfə də iştirakçılara yaxınlaşıb 5 bir-birindən maraqlı suallarımızla müraciət elədik. Suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab verə bilməyənlər də oldu. Lakin buna baxmayaraq, bilmədiklərini piyada verilişinin sayəsində öyrəndilər. Əlbəttə, siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda elektron ünvanımıza yazıb göndərə bilərsiniz. Biz də gələk istədiyiniz gözəl məkanlarda çəkilişlərimizi həyata keçirək. Necə ki, Aluşağı kənd sakinləri bizim elektron ünvanımıza, ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza çoxsaylı məktublarını yazıb göndərdilər. Elə biz də bu istəkləri, təşrifləri, dəvətləri nəzərə alaraq çəkiliş qrupumuzla bu gözəl məkana səfər etdik. Və bundan əlavə suallarınızı, fikirlərinizi, təşriflərinizi də yazıb göndərməyi unutmayın. Suallarınızı ona görə yazın ki, sizin göndərdiyiniz suallarla iştirakçılara yaxınlaşıb müraciət edək. Görək, doğru cavablandırıb qazananlar olacaqdırmı? Fikir təşriflərinizi isə ona görə yazın, göndərin ki, sizin fikirlər, təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə gəzməli, görməli, gözəl yerlərdən birində görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, gecəniz xeyrə qalsın.